Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Misiya TV-nin studiyasında Leyla Səməndərdir. Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 1-ci iclası keçirilir. Tədbirdə iştirak edən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev deyib, Rumıniya Prezidentinin bugünkü tədbirdə iştirakı bir daha onu göstərir ki, biz enerji təhlükəsizliyi məsələlərinə böyük diqqət yetiririk. Biz strateji tərəfdaşlarıq deyə dövlətimizin başçısı vurğulayıb. Eyni zamanda Prezident İlham Əliyev deyib ki, enerji təhlükəsizliyi həmçinin milli təhlükəsizlik məsələsidir. Biz yeni marşrutların qurulması və yeni resursların cəlb olunması sahəsində işləyirik. İndi görürük ki, bu heç vaxt olmadığı qədər vacibdir. Soyuq və şaxtalı hava şəraitinin müşahidə olunmasına baxmayaraq, Azərbaycanın Qarabağ İqtisadi rayonunda faydalı qazın yataqlarının qanunsuz istismarına qarşı Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 54 gündür davam edir. Ötən gün Şuşadan keçən Xankəndi-Laçın yolunda ümumilikdə 95 nəqliyyat vasitəsinin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Göründüyü kimi yol humanitar məqsədlər üçün tam açıqdır. Terrorçuların himayədarları olan cinayətkar Molla rejiminin məmurları zəlzələdə evləri dağılmış soydaşlarımıza yardım etməməklə yanaşı, Güney Azərbaycanın müxtəlif bölgələrindən göndərilən xalq yardımlarının paylanmasına mane olur. Türkiyənin və Azərbaycanın yardım təkliflərindən imtina edir. Hazırda zəlzələ baş vermiş ərazilərə qar yağır. Ankarada təhlükəsizlik xəbərdarlığı səbəbindən diplomatik və konsulluq nümayəndəliklərini müvəqqəti bağlayan ABŞ, İngiltərə, Almaniya və Fransa başda olmaqla 9 ölkənin səfir və nümayəndələri Türkiyə Xarici İşlər Nazirliyinə çağırılıb. Səfirlərə Ankaranın məsələyə münasibəti çatdırılıb və Türkiyədəki bütün diplomatik nümayəndəliklərin təhlükəsizliyinin beynəlxalq müqavilələr əsasında qorunduğu vurğulanıb. Xatırladaq ki, Türkiyədə terror aktları təhlükəsi bəhanəsi ilə bəzi ölkələr konsulluqların işini dayandırmaq qərarına gəliblər. ABŞ-ın cənubunda baş verən buz fırtınası nəticəsində 10 nəfər həlak olub. Güclü buz fırtınası nəticəsində 4 ştatda yarım milyondan çox ev təsərrüfatında elektrik enerjisi kəsilib. Buz və sulu qar ölkə ştatlarına 4 günlük kəskin soyuq və şaxta gətirib. Bundan əlavə ölkənin şimal ştatlarında havanın temperaturunun bəzi yerlərdə sıfırdan aşağı düşəcəyi gözlənilir. Bu saat olan xəbərləri təqdim etdik. Növbəti buraxılışımızda görüşənədək sağ olun.